Birinin ehtiyacın ödəməklə birinin ehtiyacının ödənilməsində vasitəçi olmağın fərqləri var. Ehtiyacı ödənə deyər, ödəyənə deyərlər qazi. Yəni qəzayı hacət eləyə, sənin ehtiyacını həll eləyə. Bəzi insanlar qazidirlər. Sənin ehtiyacın onun əlindədir. İstəyirsən çıxardır verir, problemi həll edir. Deyir, amma bəzi insanlar saidirlər, yəni səy göstərəndirlər. Onun yoxudur. Onun yoxudur. Amma əlindən gələni eləyir sənin problemin həlli üçün. Ondan bir dənə məbləğ istəmisən, o məbləğ onda yoxdur. Kimlərəsə ağız açır ki, sənin problemin həll olsun. Ondan bir dənə maşın istəmisən ki, məsələn, Allah hamımıza nəsib eləsin. Uşağın toyudur, verginlə gəlin maşını eləyir. Onun gəlin maşını olmağa məsələn yaxşı maşını yoxdur. Amma gedir kiməsə ağız açır, gətirir verirsən. Elə məsələ bu deyil ki, bütün olunanlar hamısı